Mingəçevir sakini olan Bayramov Ruslan, sosial çətinliklər üzündən ölkə başçısı İlham Əliyevə və birinci vitse prezident Mehriban Əliyevaya müraciət ünvanlayıb. Müraciəti sizə təqdim edirik. Salam, mən Bayramov Ruslan Cəlaloğlu. 1993-cü ildə 26 iyulda Mingəçevir şəhəri Heydər Əliyev 86 mənzil 78-də anadolmuşam. Tekstin Obşterin yataqxanasında 1996-cı ildə 2012-ci ilə kimi yetim və valideyn himayəsindən məhrum olmuş şagirdlərində böyümüşəm. Quba xüsusi peşə məktəbi, Şəki internat məktəbi, Mingəçevir Valkarlar və Bakı internat məktəbində oxumuşam. Cənab Prezidentimiz, Nazirlərimiz və Mehriban xanım Əliyeva, sizə üzüm tutub sizdən xahiş edirəm artıq dərəcədə dönə-dönə. Bir oğlunuz kimi sizdən artıq dərəcədə xahiş edirəm. Məni uşaq evində oxuduğuma görə qeydiyyata alıb, məni bir məzun evi ilə təmin edərdiniz və bir işlə təmin edərdiniz. Düzdür, işləyirəm. Ayda 241 manat maaş alıram. Lakin 241 manat maaş bizə qani eləmir. Belə bir çıxmasın. Dost MMC-də işləyirəm deyənə biz imkansız ailə kimi qalırıq. Dost MMC-də də bizə kredit vermirlər. Xahiş eləm artıq dərəcədə bizi daimi olaraq işə qəbul edərdiniz. İcra başçısına və öz idarəmizə də müraciət eləmişik. Heç bir cavab gəlməyib. Xahiş eləm sizdən artıq dərəcədə dödənələr. İki az yaşlı uşağım var. O, YouTube-da da vermişdim. Xahiş eləm artıq dərəcədə. Biri 3 yaşında, biri 5 yaşında. 5 yaşında olan bir gün sabah məktəbə gedəsidir. Onun ərzağa ehtiyacı var. Xahiş eləm sizdən artıq dərəcədə. Bizi evlə təmin edərdiniz və işlə təmin edərdiniz. Nömrəm 058-881-3593. Sizdən cavab gözlərim. Sağ olun, var olun. Allah sizə dəyməsin. Allah sizin həmişə başınızın üstündən əsir eləməsin. Mehriban xanım, cənab prezidentimiz və cənab nazirlərimiz, sizdən artıq dərəcədə dönə-dönə xahiş edirəm bizə köməkliyi edərdiniz. Budur, baxın. Baxın. Uşaqlarım, həmən o uşaqlar da bunlardır. İkisi də burada. Biri 3 yaşında, biri isə 5 yaşında. Evdəki şəraitimiz bunlardır. Hamısı dağınıq-dağınıq. Valla şəraitimiz sıfırdır. Sıfırdır, valla. Allahım and olsun ki, sıfırdır. Şəraitimiz yoxdur. Hər bir yeri müraciət eləmişik, icraya da, belədiyə də, hər bir yeri müraciət eləmişik, heç bir nəticə yoxdur. Sizə üz tutub və sizdən xahiş edirəm, dönə-dönə artıq dərəcədə bizə köməkliyi edərdiniz. Yenə nömrəmi təkrar edirəm, 058-881-3593. Sağ olun, var olun, Allah razı olsun sizdən.